ki, Erməni generalları Paşinyanla birlikdə Şuşa şəhərində qalibiyyət rəqsi eləyir. Bir Azərbaycan zabiti kimi mən özümü təhqir olunmuş saydım ki, Azərbaycanıma Xocalı soyqırımını yaşadan Erməni generalı mənim torpağımda qalib kimi rəqs eləyə bilməz. Kanalımıza müraciət edən Neymət Şahverdiyev bildirir ki, o Müdafiə Nazirliyinin Füzulidə yerləşən ensaylı hərbi hissələrindən birində xidmət edib. O deyir ki, işğal altında olan ərazilərimizdə düşmənin rəqs etdiyini görüb və buna bir zabit olaraq dözə bilməyib. O mülki formada olarkən sosial şəbəkələrdə video çəkərək düşmənə cavab verib. Elə bundan sonra isə ona şər böhtan ataraq işdən tərxis ediblər. Bununla razılaşmayan şikayətçi məhkəməyə üz tutub. Daha ətraflı şikayətçinin öz dilindən işdir. Mən Müdafiə Nazirliyindən şikayətim var. Müdafiə Nazirliyi ilə bu məhkəmədə qarşılaşacaq. Mən çox çalışdım ki, Müdafiə Nazirliyi öz buraxdığı səhvini düzəltsin, öz nöqsanını aradan qaldırsın. Kompromisə gələk, biz orduya, mən orduya bərpə etsin. Amma Müdafiə Nazirliyi qanunsuz qərarını həyata keçirməkdən boyun qaçırdı. Baxmayaraq ki, Dövlət Təhlükəsizlik Xidməti, Azərbaycan Respublikası Hərbi Prokurorluğu, Azərbaycan Respublikasının Baş Prokurorluğu, Azərbaycan Respublikası Müzəffər Ali Baş Komandanın Hərbi Məsələlər üzrə müşaviri General Polkovnik Cənab Məhərrəm Əliyev mənə qarşı ədalətsizlik edildiyini bildirmişlər. Vaxtilə mən xidmətdə idim, Füzuli rayon ərazisində ensaylı hərbi hissədə xidmətdə idim. Xidmətdən buraxılışa getdim evə, telefon açdım, gördüm ki, erməni generalları Paşinyanla birlikdə Şuşa şəhərində qalibiyyət rəqsi eləyir. Bir Azərbaycan zabiti kimi mən özümü təhqir olunmuş saydım ki, Azərbaycanıma Xocalı soyqırımını yaşadan, Azərbaycan əskərinin başını kəsən, Azərbaycan qadınının qarnından körpəsini çıxarıb doğruyu bitə atan erməni generalı mənim torpağımda qalib kimi rəqs eləyə bilməz. Zabit kimi mən bunu qəbul edə bilmədim. Götürdüm, evdə buraxışlarında, mülkü paltarda məcburi şəkillərə bir müraciət elədim ki, beynəlxalq ədalətsizlik başalıb gedir. Ermənistan işğalçı siyasəti defakta dəstəklənir. Ermənistan işğalçılığı ona xatırlatmır. Ermənistana işğaldan əl çək deyilmir. Müzəffər Ali Başkomandanımız beynəlxalq aləmdə təslimçiliyə məcbur edilir. Xalqın iradəsi prezidentin qətiyyətli addımıdır. Xalq olaraq Ali Başkomandanımızın ətrafında Qarabağ məsələsinin çözülməsi üçün birlik, bir yumruq olmalıyıq. Və bu çıxışı Müdafiə Nazirliyi rəhbərliyində qıcıq oyatmış. Mən çağırırlar Müdafiə Nazirliyinin Təhlükəsizlik Baş İdarəsinə. Orada polkovnik leytenant mənə dedi ki, sən təxribatla məşğul olsan, sən xalqın yadına Qarabağı salırsan, sana lazım deyil Qarabağ. Gedib başı savaşıq maaş ala bilmirsən. Dedim, mən bu formanı maaş almaq üçün geyinməmişəm. Qarabağ almaq üçün geyinmişəm. Dedi, sən tərxis eləyəcəyik. Yuxarı komandanlıqdan göstəriş var. Dedim, hansı əsasla? Dedi, telefon işlətmirsən. Dedim, mənim hərbi hissədə telefon işlətməyimi özündə ehtiva edən görüntü, fakt, sübut varmı sizdə? Dedi, sən yaz işlətmişəm. Dedim, yazmasam. Dedi, əskərləri gətirdirəcəm bura. Qara maskallara, əskərlərə işgəncə verəcəm. Sən uzağa qoyacam. Ağlına gəlməyən, ağlımıza gələn maddələri sən üstə qoyacaq. Mən də baxdım ki, mənim cəmatın oğluna nə xeyrim var, gətsin onu burada işgəncə versinlər. Dedim, bəli, əskəri çağırmaq lazım deyil, dediyinizi yazacağım mən. Şikayətçi ki, məhkəmə prosesindən razı qaldığını və işə növbəti məhkəmə prosesində baxılacağını deyib. Məhkəmə oldu. Məhkəmə oldu, bəli. Nələr oldu məhkəmədə? Məhkəmə, sağ olsun xanım Amilya Hüseynova, hakim çalış dedi, söz verdi ki, ədalətli hökum çıxaracağım. Müdafiə Nazirliyi absurd iddialarla cavab vermişlər. Ancaq onun absurd olduğunu mən məhkəmədə sübut elədim və onların da o absurd iddialarının real olduğunu sübut eləmələrini tələb elədim. Mübarizəni axıracan davam etdirəcəm. Vətən naminə, dövlətçilik naminə bu mübarizədə dönməyəcəm. Qeyd edək ki, səsləndirilən fikirlərə görə Kanal 13 məsuliyyət daşımır və qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq.